Hörmətli YouTube kanal izləyicilərimiz, Masasır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində sahəsi 57 kvadrat metr olan yeni mənzilimiz satışa çıxmışdır. İndi sizi mənzilin daxili ilə tanış edirəm. Burası sanitar qovşaqdır. Dəhlizdən. Girişdə sanitar qovşaqdır. Yataq otağına daxil oluruq. Geniş qonaq otağıdır. Qonaq otağından mətbəxə keçid var. Mənzilin mətbəxidir. Hörmətli kanal izləyicilərimiz, bildirmək istəyirəm ki, mənzil tam əşyalı satılır.